Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Demə ki, yekə bir adaya çatdı. Uy bülə! Yenə bura bax. İkinci çıx mərtəbəyə bax, tez! Bu nədir? Bülya! Donu, bir dəqiqə, donuz yiyən insanların qurduğu mədəniyyətdir bu. Ala, ala. Siz hansı ara donuzdan bura gəlmişsən? Sizin yanınızda biz, nə bilim, ev, Afrikadakı meymunlar kimi bu nədir? Ola, oqdan düşürə bilirik. Qəbələr kimi, uqa, uqa. Bülya, ala, bu nədir? Atlantis, amıq, Atlantis. İtmiş şəhər Atlantis, Lost City Atlantis. Şəhərlər, binalar, ağaclar. Amma ora necə qalxırsınız siz belə bir çıxmasın? Onun qapısı falan, necə qalxacaq ora? Qapıya doğru sür, qapıya doğru. Döndər, döndər, döndər. Ala, mən itirdim. Ala, evlər tərk edilmişdi. Vay! Əlbəttə ki, bu oyunda söyüş var insan taplana. Qapı orada vay da, biz niyə görə bu yüzdə döndük? Nəsə, dön, dön, ev yox, dön, sür, sür. Gəmi ətrafı bir dənə kuru quraq, çünki orada strelkalar var. Bəlkə gəmlər üçün də strelkalar ki, sür qırağa, sür ver. Ver qırağa. Hətta ver qırağa, ver qırağa. Bülə, mən itirdim, ey bilmədim nə deyəm. Qapı burada da var, nə olsun. Bülə, mən şoka düşdüm, ey, heç gözləmirdim belə şey. Sən bu şeyi necə dişimizdir? Mala bax, mala bax. Bəqi sənin mallığını görürəm. Ha, necə şey niyə dikmisən bəs sən? Burada yuxarıda qalxacaq idi. Hansı? O necə çıxırsan? Üstündə parnikin yanında. Hə, parnikin yanında. Ala, elə belə hadisələr tutmuşdum. Necə çıxarsan qalxacaq ora bəs? Mənə də maraqlıdır necə çıxacaq. Sür, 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 döndər. Hə. Ver qapı, saxla. Qapı bağlıdır axı. Qapı bağlı, saxla. Amma bəlkə açıq, açacaq, klopkan basın açılır. Maşın zad var, ama maşın yolu, ışıq, haradan tapmışsınız ışığı? Bəlkə nəyisə basa, qıracaq amına o, ha, saxla, saxla. Demək asan deyil, saxla, mühərrik aşağı tərəfdədir. Gedirəm, gözlə gedirəm. Bastım, bastım. Hə, nə arasın? Çox gəldim. Bəlkə tikey ora qədər. Ala, yumru şarik deyil, elə bil, elə akula. Şeydi ora qədər. Bula, bu nə dərin bir şeydir, bu nə də ala? Şeydi ora qədər, altına düşdün. Altına elə belə baxmaq üçün çıxdım, akula yeməmiş. Ala, yox, qoş, mühərriyi qoş, ətrafından bir reis kuru quraq, görək bu nədir, buna girişi ara, çıxışı ara. Ola bilər suyun altındadır bunun girişi. Ha, bir tane qapı var da, bir tane arxasında. Gəmi səviyyəsində qapı. Mən də onu deyəm, o şeydən Allah çox bəşidir. Sən də deyirsən, saxla, saxla. Bilmirəm, burada saxlamaq lazım deyə yox. Açıq qapısı var, ha, deyirsən. Görmüsən, bax. İndi ata bilərsən şeyi. Yandı. Saxladın, mühərrikləri keçir, hər ehtimala qarşı. Buradakılar mən keçirirəm. Tak, benzin birində qutarıb, birində var. Doldurarıq. Limandır bu, nədir? Ala, limandır, şəhər deyil. Bulet, başa düşmək olmur, bu nədir? Köpək də özə girəmir. Gəldi, ala, girə bilmir nədir, arxanca gəldi. Ana. Haa, buy. Sırpılır, ha, o. Nəsə fıssa dedədi. Bax, burada 100% deyirəm, Krisa var. 100% Oğraşdı burada, Krisa var. Üzüşündən tarakanından deyildi. Yazılıb gözlə oxuyaq. Space access, planation, surface, space accessar da oxudun sən, amıq. No, not storage, generator, cafeteria.
Emel buradan gidiyor, bu taraftan attı. Ula, bu oyun şey, dakik raftı. Abi, yerde böcekler var. Lost City, Atlantis, Amazon. Abi buradan ala yok, bunun adı başkadır. Gözü deyim sana bunun adı nedir. Buranın adı Tangaroa. Tangaroa. Rusların şehri var, Taganrog. Ola domuz. Donuzlu gerçekten nedir abi? Chris adı ama ne donuz. Sandı ala bu boyda Chris olur ha. Ben silah götürmemişim özümle. Heç ne ha? Bir tane maçetede, o da iki udara kırılacak. Kırılacak, çok iyi. Qaydaq belki. Ha, öldü. Çox olacak bunlar, çox olacak. Gel qaydaq. Mən izahını verirəm da sana. Gel məsləhət görürüm ki sənə qaydaq, özümüzə paltar zat da düzəldək. Ət götür, yaxşı, bunun üstündə ət var. Nizəni də ver, nizəni də ver. Ala, ala, ala. Bəlkə zor nizədə ama nəsə. Ala, day nə fərqi var, iki udara hər əs qırılır. Dəlmir, onu zəyinə mən bir sənə qədər şey olacağım. Gel kafeteriyaya gedək birinci, gel bura. Bağlıdır, kafeteriyaya gedək həyatın. Özde. Krize çıkacak. Kaçmak özde. Unutma ki özde vaziyetimiz pisliyse kaçmak ilk ettiğin karşılığı. Kaçmak padlo değil. Krize var burada. Ha, onu. Gel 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 gel. Götür. Ay, bunların ki maçeteliği canı var. Ona göre diyelim. Bu maçete jönevi bətisinde kırılacak. Nizə ilə gec ölürlər, maçete ilə tez ölürlər. Burası da maçetinin özü də tez qırılır. Kafeteriya. Yo, birinci kafeteriya, sonra generatora. Burada dəqiq sıçan var. Dosta gözə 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 gəlmə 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 gəlmə. Çıxıva dedim, sox götürən. Çıxıva söndür. Hara getdi xiyar? Buradadır. Oh, bir de what? Ne? Tule has making us push the engines too hard, trying to fill up those rafts. Öldürdüm. Yazıb ki, ala notda yazıb ki, kimsə bizi məcbur elərdi ki, generatorları polunu qoyaq. Çünki üstümüzə raftlar gəlirdi çoxlu. Ha, je təxminlərimi elədim. Raftlar bura yığışıb gəlmək istəyirmiş. Buradakı insanlar da, daha doğrusu buranın rəhbərliyi də deyib ki, yox qoy cəhənnəmə olsunlar, gəlməsinlər. Rahatlıqları üçün mühərrikləri qoşublar polnus. Ha, döyüşməyiblər, yox. Mühərrikləri polnus korusa qoyub qaçıblar bunlardan. Və mühərrik də xarab olub dənizin ortasında qalıblar. Gördüm bura deduksiya zat falan, təxmin elədim. Yox, istəyirsən. Bəlkə sıçan dəhşət çox olacaq burada. Sən qorx ki sıçanın kralı falan olmasın burada yekə bir şey. Gəl qaydaq kafeteriya, gözü görməyin. Qarışıq oldu buralar. Ya, labirin kimi. Zitləmədi, çox böyük yerdir, bir poxt idi. Vay bile Chris, ala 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 ala. Ana. Yerdəcə götür. Suyum da qutardı. Bla, bab qayıtmalı yığıcı məncə. Yaxşı qaydaq, mənim də oxum qutarır. İndi sual hardan gəlmişdik? Ha, maraqlı sualdır. Gəl burayla. Buradan, buradan. Buradan. Qaydaq, güclü silahlardan da götürək. Ay bilə, ay bilə, silahlarımı attım, burada da krisə var. Nə tez yeniləni bu a**. Ala, nə tez dirilir, bütün insanlar nə tez respawn olur. Vəzirləməd ki. Ala, burada batarya falan qutarıb bunlarda.
Heyvanlar yine at. At qalasıymışlar. Yaxşı gəlmişəm. Maçetəmiz var, nizəmiz var, oxumuz var. Yayımız var. Yeməyimiz, içməyimiz, suyumuz var. Allah bu su niyə yarım çıxdı? Sən bu suları yarım çıxdı oldurmuşsan yoxsa nə? Ha, su var Allah. Suya bastım bir yana ilə bir dənə gəldi. Ola bilər. Hə. Getdik, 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 getdik. Gözləy, heyvanların suyunu verdim, verdim. Əsas heyvanlar da quç onsuz da şeyimiz var. Bataryasını da dəyişmişəm, getdik. Gəl. Aa, mən içdim. Hara içdim oğlum? Başın orada yuxarı divara dəyər. Çıxamıram. Escape vur. Yuxarıda unstuck düyməsi gəlib. Yox. Fuck. Brat, escape düyməsini vur. Escape düyməsini vur. Vurdum. Yuxarıda unstuck yazılmalıdır, lap menünün üzərində. Hə. Wow. Digə. Bunu oyuna əlavə edə bilər təzəliklə. Mən oyun özü də bilir, nə var, nə yox. Gəl. Hara getsin, amıq? Əlimdə bir sürü qaldı, bunu qoyum. Eliştim, ay yok. Getti getti, zum zum. Elə dönən kimi var şey istəyirsən. Tərəfsizlər yenə şey olur, yenilənir tez-tez. Buradan düşən kim onda? Yoxsa işığa həssaslar, işığa gəlirlər. Bizə də o lazımdır da. Biz can sağaldan şeyini yatırmamışız özümüzdən, nəyəsə. Salva, məndə var. Götürdün əti? Götürdüm. Getdik. Düz gedirik, dönürük. Ayaq dönmüşdük deyəsən. Davam eləyək də, onda bəlkə yola. Ha. Burada yine onda açıq olacaq. Öldü. Oxlarını yığ sonra. Oxlarını yığ sonra. Bir şey deyirəm da, sən get qabağa, sən get qabağa. Yox, dönəm, bir-birimizi atmayaq. Çək. Çək. Gel olacaq orada. Yoxdur, hələ ki. Hayda, çəhət girən ki. Bəlkə bir dönək bu səfər. Biz bu yola axıra kimi getmədik axı. Son olur oydu. Plank. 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 Nə bilim, necə oxunur. Olsun, yavaydı. Generatorun parçası. Plantasiya. Əla, burada deməli generator yığacaq. Sən öl. İşıq çox lazım idi götürmək. Nə işıq, nə oldu? Tarbuş zayıflası. Oh, bişmiş balıq. Oh, knopkaya baksam, nə oldu? Bişmiş yemək, quş. Knopkaya baksam, bir şey olmadı. Ha, bir dənə... Aa, bu ne bu? Generatorun bir parçası lazımdır. Generatorun bir parçası yoxsa şeydi. Bak knoplara bassam bir-bir. Oxuna nəyə tərpədir. Nəy? Don't get it. Oy bilə, əməli başlı mini oyundur bu da. Başım gəl, generatorun bir parçası qalıbdı. Onu şey eləməliyik, tapmalıyıq. Bəlkə qırmızı çıxdı, gözlə, bəlkə qırmızı çıxdı. Generatora yandırmalıyıq əvvəla. Allah məndə işlədir. Mən idim buranı, gəl. Bura bir generator hissəsi qalıbdır, onu yapışdırmaq lazımdır. Okey, yaxşı. Bu otaq qaldı yaddaşda. Qabağa gedək. Storage area.
O bir tərəfdən Açılmış, açılmalıdır. nə yaxşı. Biz burada olmuşuz, yoksa yok. Kafeteryada Ve tamam, Chris'a generator. kaçır. Biyasam Gəzir. bir generator var bu hissəsində. Hə, odur bax. Bayaq geldiğimiz yerdi bura. Görüm, hook'la götürür onu. Yox, kafeteryadasan. Hala hara getdin? Kafeteryanın girişindeydin. Kafeteryanın içindeyim. Valla birden gözde. Ne oldu? Krisaları məhv elədin? O iğrenç bir şey oldu. Bir Krisanı öldürdüm, dağın zorbulisi geldi. Onu da öldürdüm ama ətini götürmədim. Olan da olur. Şərəfsiz benden... Özde 11 senizde zülümünü öldürdüm. Bilmiyorum, 8-9 tane ox haşladım da. Şərəfsiz gel ev yok, gel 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 bura, hara geçsin. Ne girdim, kısımda daha çok olurlar. Kısımda bir şey yoktu, qazı zadatmaq olmuyor kısımda. Aha, Krisa gəlir üstümə. Sıçan, ala sıçan, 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 hə. Işığı söndür, işığı söndür, işığı söndür, işığı söndür, hə. Yekəsiydi ya bu, 4 dəfən öldü. Və bir dənə ət çıxdı bundan. Ala oxlarını yığara geçsin. Ötürəm də, bilin prosta laf qabağa düşmüşdü. Ha? Ha. Biri qabağa düşmüşdü prosta, birinci ondan başladım. Mən də bir dənə kresi öldürdüm də, prosta elə belə... Hiç göstermedim ikisini. Ha götürdün, ha geçin. 19 ha. Hara gidiyoruz? Ne amca bu tarafa göre? Açılmadı ha, bunun ağzı adı. Yo yo, burada hiç ne açılmadı da, buradan devam eləməliyik, gel. Belə. Gel gel. Gel bax, deməli burayla gedirik. Burada bir dana Chris'i öldürdüm. Buradan getməliyik. Yaxşı kimsəyə dirildim bu arada. Ha. Hala öldürdüm bir udara, 4 udara öldü ama bir dana et verdi. Veya öldürüp girdiğimiz yer. Hepsi yok, götürdük. Şimdi oraya kaçmalıyız. Ha ha ha, o üçünü ben götürmüş ha. Gel. Efsane için. Getdi, oraya kayıt, kayıt. Buradan idi de yayın ki. Su söndür ama ışığı söndür, hem bakarıya ekip. Ben görmürüm axı işini. Ama yok, ya görünürmüş, pardon. Ne oldu ya, oldu. Al ara düştüm ha. Bence burada mini game olacak ya, burada mini game olacak. Ha ha, bu de görürüm de mini game'i. Aa, demeli ezen şey var ha. Ha. Şey de, ezen değil o şeydi. Mesela lazer kimi o magnetti. Ay sağ ol ha. Şimdi hansındansa götürmeliyi, prosta hansını bilmiyorum. Bir sonra yol düzeltmeliyi oradan gitmek için. Gözde görürüm necə bir yol olmalıdır. Yaxından baxım görürüm. Götür bunu, yol asla, ay sağ ol. Sək, gətir arxaya, gətir qoy bu izi, qırağa. Nə tərəf gətir, ay sağ, gətir yenə. Gətirəmirəm yenə. Ha, gətmir. Onu da gözlə, bu, ha, bildim, bildim, bir yəni götür, götürün də onu. Ver arxaya. Allah, çox iğrənc bir oyun olacaq, ver arxaya, ha, gözlə. Bırax. Gətir yan bunu, bu qabağımdakını. Allah, çox ay, daha zəhləm gedir bu oyundan. Ha, gətir qoy qıra, bunun içi boşdur, ha, sağ ol, ha. Sizinə sistemliyim. Mənim belə şeylərdə ağlım yoxdur. Gözlə qoy bir dənə baxım aşağı, gözlə gözlə. Aaa, çatdı. Yuxarıdan bax, gəl bir dənə bax, yuxarı. Yuxarıdan keçidləri göstərir. Hə, hə, keçidləri göstərir. Hə, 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 keçid. Elə gördüm, elə təsəvvürlədim məndə. Allah keçidləri göstərir. Gözlə qoy bir dənə burdan yol fikirləşməliyik. Çox çətin oyun olacaq bu. Həssinə 2 dənə boşluqdur. 1 dənə deyil. Düz deyirsən. Sarını, sarını onu yox, sarını gətir. A. İndi başqa yoxdur, hə? Nice. Baqları bura qoy, anahtavatasını nəhlət. Allah. Mənə elə gəl, hamısını, mənə maraqlıdır prosta, hamısını istifadə eləmək lazımdır burada görəsən. Hə,
Yox, yox, məncə yox. Yox, qırmızını boşaltdı, Sözdə. birinci zərgəyə qoyaq sarını. Ha. Qırmızını çək qırağa, sarını qoy onun yerinə. Yox, yox, ay Gel kişi, gedək, gel gel. sarını. Ha gel yol açmışıq işte, gel. Aha, daha gün qoyuruq, gözlə. Ah! Öpeşim. Ha burada zil qaranlıqdır, gel. Taxtım açıq ki, şıxı. Vay bayında da adamın. Ama bir şey deyim, hoşuma geldi o bu tapmaca. Oyunları çok oynamamışam yine. Eller zevk almadı. Ola. Hoş bağışla. Şey de Selam. getti. Götürdüm onu. Waterpipe ile yapabilirim. Oo, water pipe suyu otomatik versin. Oy şükür hay Allah. Bu Yuxarı zor bir qalxın. şeydi ama ha. Surface access. Çöle çıkırıq. Yürü. Ne oldu la? Gözle. Ala su. Yok. Çıkamırıq. Bля. Butulkaları yaxşıca götürmüşəm. Düzüb çıxmalıyıq buradan. Məncə o su gələn yerdən getməliyik. Yox, su gələn yer çıxmadı. Gəl bura, gəl bura. Hə, gəl bura. Bayaq açamadığımız yer var, ora. Haraya, brat? Qabaqdasan? Biraz ha. Storage area. Allah havalanmadım ben. Ölürüm. Yaşadın sen son masa. Buradayım Melek. Yaşırsan. Ha. Annihilation. Gel burada hava var. Gel bura. Gayet burada hava var. Gayet burada hava var. Ha, gayet ben burada frenkene çattım. Frenkene çattım. Yaşadım yes. Bura qayıtmaqda məqsəd nə idi? Su artmır, yox. Artmır, yox. Oy be, dedim öldü ya. İnsanlar öldü ama o zor oldu. Məqsəd nədir bura gəlməkdə, qayıtmaqda? Mən prosto hava almağa görə qayıtdım. Yaşamaq, başa düşürsən. Ya ne bileyim buradan gelmişti. Storage yerine generator. Qaydaq çölə çıxaq və gəl. Bəlkə bu açıldı, burada bir qapı var, açılmırdı. O da deyir çöldən açılmalıdır. Bəlkə indi açılacaq. Məncə biz səhv getdik. Abi məncə biz səhv getdik, deyirəm sağ. Üzə-üzə gedək yenə. Gedək gəl. Mən əslində blueprint istəyirəm qoyum sonra amma yox ya. Yani. Aa, vəsə onu tullaya bilərsən, o lazım deyil sənə gör. Haqqı atırım. O, ona bir dəfə baxdım, vəsə ömrü yadında qalır. Bir dəfə baxdın. Ha, cidden elədi. Bir dəfə bax. Ondan tulla get, tulla getsin, hə. Prosta water pipe düzəltdik də suyu saxlamağa heç nə yoxdur. Neyinirik onu biz? Gidiyonda suya. Ya bir mahnıda gedir. Epik. Hədirə, mən yaşlı götürməmişəm ya. Nəyə? Tolka. Ayaqlıq. Ana hava deyirdin hava mı olur? Getdi day. Və mən öləcəm dəqiqə. Tolkanı takmamışam çünkü. Ala. Gel ala gel buradadır plantasiyaya çıxır. Gel. Heç buranı görməmişdik.
Bu dolmalıymış senden plantation. Gözü bir tarafa baxaq görə burada nəsə var. Yox, yoxdur, qayıt. Burada mən bilirəm nə var, prosta. Dəmir dömür var, başqa heç nə. Bir də plank var. Bu da açılmayan qapı. Bir də son olmalıdır amma nəsə. Not. Gözlə görüm, oxuyum nə baş verir burada. Hala gözlə görüm. Mən o şəhərə girmək istəyirəm, yollar azadır. Çat xəbərim var, plantasiya deyilən yer var, toqludur. Banan ağacı. Ala. Deyir ki, mühərriklər yandı 2 gündən sonra. Amma raftda bir dənə balaca oğlandan itinlə bir yerdə bir dənə oğlan tapdıq. Onu da götürdük, buranı tərk elədik. Və bir dənə yer tapdıq, hansındakı çoxlu yeməklər var. Ay kişi, banan tapdım. Siyələy, banan. Desən öl. Gözə yığma hamısını, baxın. Plantasiyaya gəl, plantasiyaya. Banan ağacı var idi, ağacını götürdüm, niyə? Buna da la. Düzü tox. Toxum yoxdur ama. Ha, toxdur yaqın ki, bilmirəm, girməyə cəsarət edəmədim. Ha, deyilmiş. Düşdüm mü? Strawberry seed də var, bir şey, əkəcəyik. Yığ, burad, yığ, çoxaldaq. Bu arada şey daha tok değilmiş bu, düştüm. Tokuymuş ama ben düştüm, götüm yandı. Ha, öldürmüş ha, dedi sen gidin lan. Mod var burada. Tape götürdüm. Ağlasın. Buraları yığmışsan, dayanmışsan, ağaz neydi, süpürmüşsen. Ağazı kesmem olur bunu. Olur axı. Ağazları kes, bütün ağazları kes, banan verir. Banan seed, axır ki indi geldiler. Banan tokum olur. Ağacı da alay ağacın. Ha, 3 tane tape lazımdı ki buranı iş eləyək, düzəldək. Bir tanesini götürmüşəm. Ultra bənövşə işıqlara da bax. Gel bu tərəfdədir, çıxır. Ki 3-4 adı. Allah. Ayağın yerə dəymədi, oynuyorsan, nədir bu böyle? Bax, nə gəlsən, dur. Ardan düzəldəcək. Aaaa, eşitdim o səs. Tadı dız elədi. Dızza. Valla yox, düzeldi tok. Burası devam kapı açıldı. Allah pes niye aşağı düşür böyle? Balta lazım değil. Gözlere balta ile Murat'ın gözlere. Murat, ben bilmedim ki böyle yerde balta lazım olabilir. Balta lazım. Sen öl, ben təxmin belə eləməmişdim. İnanırsan ben de su lazım değil düşünürdüm. Ala. İkimiz birden gittim. Ah öyle ala. Çelə götür. Ye çeləkden. Yedim prosa çeləyi, bilmiyorum niye. Ne oldu? Nem tatlıydı. Tatlıydı, çok doldur raz. Ala az, bütün her şey kimi. Ben hamısını saklamışam, bir şeydi. Tohum verim raha, verdi tohum. Ha, resept var, çelə resept olmalıydı. Nəsə çiyələli bir şey. Yox, yoxdur. Sən bilirdin oldu çiyələk banan var. Yox, yoxdur. Şeydi o, qırmızı beridir o. Ama ben waffle düzeltmek istəyirəm çiyələkli bananla. Şokolat varsa vaxşı məl olar. Haa, gözdə şok. Kofe de var, brad. Kofe. Cappuccino. Macchino. Macchino, nə bilim. Su da yoxdur, gerçek. Açıldı, tape tapdın. Yox, öyle bir açıldı, murta. Haa, ora gitməliyik, çünkü tape tapmalıyıq. Ala, canım yenicə dolmuşdu, təzdən saldım özümü. Gözdə. Çıxdıq, şəhər. Gözdə. Welcome to the metropole, ala. Arda, sənsiz çıxmıram, tez gəl. Gözdə də toqdu, canım azdı. 2 saat odun necə gəzənmədi, nəsən? Nə metropole, ala, dağılmış şəhər. Sənsiz çıxmamışam, tez gəl.
Ha, tez ol. Işığı söndür, ışığı söndür. Ekonomiya, ekonomiya. Daha yoktu onsuzda, 1.40 kalıp. Welcome to the... Metro... Ola, buna da ola. Gotham City. Ola! Sen adı Gotham City'de. Robot gezir, ona bak robot. Ala, robota bak, robota bak ala. Gezir? What? Robot, tokunan. Vurup öldüreceğiz, sen öl. Ya? Yeah. Buna bak. Sen öl. Oh, help. Tok vurdu bana. Aa, öldüm. Sözde okuyacağım onu. Aa, kaç. Çok diye şehirde. Canım az diye, yara bak. Elfi azla bak üstüne, şerefsiz. Harap olup da hamısın başı sistem. Ala ağaçlar kırılırmış burada. Ağaçlar hamısı kırılır. Bro bu da o hatıram şey edilir ya bu təsir edilir. Bat. Burad, mənim maçetim burada bir işe yaramır. Ox götürürüm ben de. Hala, Kim derdi ki benim kompüterden başım çıkmır? Ah, yerine kart. Ne? Nasıl kart verir robotun ölüsünden? Ne öldürebildin özüncünü? Kaçtım ondan bilmiyorum. Burada başkasını öldürmeye çalışacağım. Niye çok ölür? Ha öldü. Aa, kartlarda evlere giriş açır. Ben bir eve giriş açtım. Binaya, liftten kalkırsan falan. Ay gel bura, şehirden qırağına gel, bir ilde kalkar. Gözde de ha. Görmürsün gözde sen robotu deyorsan gördüm. Ay sağ, götürdün sen. Burada deyorsan kimse kalıp, bu robottan hamısını çeliyip. Var, ellerine fikir ver, tok vuran yapıştırdı. Bence de çoktan imiş. Abi bu oyunu 11 ile amca oksuz kesmeye olurmuş. Bula bu ne dala? Dersen dersen bir den atmışlar. Gözde yorum ne yazık. Ağızlar kestir ha, ağa kestirmiş. Haradasın? Derim ağaçların hamısı kestir, hamısı. Gel. Gözde yorum buranı açabilir mi? Gözde buranı açabilir mi? Not var burada özde. Oy. Açsak zor, aaa Allah'sı. Oho, buna bak. Like it. Qaydaq, rafta qayda bilər əslində. Raf bildim, gəl bir dana şey götürək sonra mı gələrik. Gəl. Nə? Bir dana bina açdım, o uğraşdı, onu bir dana görməliyik. Suyum yoxdan, suyundan paylaşa bilirsən. Ala. İki qurtumu heç qaytar. Ala robot. Ala. Ala. Öl. Bu kadar basit. Sıvı götür. Götürdün suyunu. Ha bir kurtmuştum. Ala bir deyiz. Razım da gel silerim sonra. Gel buraya girek. Buranı açsın bir ha. Her bak evin böyle şey var. Kodu. Kartlar buranı açır. Gel lifte gir. 8 ya da 2-0. Ancaq 8'e kalkma olur, okey. Robotlar burada da var. 100% nasıl xırt səslər eşidirəm. Evin içində olsun axı. Ne bir şey evde lan? Uy, balina. Balkona sıçan var amı. Sıçan var, özde başım boyda. Evin yasıdır sıçan, işin olmasın. Bak ya. Vah, göçüm elə. Bla, bütün şəhərdə indi izolent axtaracaq ki, nəsə qayıdıb o toku təzədən bağlaya bilək. Toku nə yeriyib biz? Banan plantasiyasındakı tok. Tangarda token götürdüm bir dənə. Ha, buranın pulundan. Uf, nə dolar. Ola, bir dənə jacuzziyə bax, gəl bir dənə. Ola, evə baxıram da, mən ikinci evdəyəm. Balkonuna ilə, şey, zayın. Hə.
Ha götür, əla 3 tane izolent lazımdır, ikisini götürmüşük. Allah, şəhərə baxırsan, adama prosto gəl gəl deyir. Güzgü görürəm bu oyunda ilk dəfədə, prosto vampirəm gəlsən, görsənmir mənim yansıma. Ol. Ol. Bin de mən götürdüm pulun. Ay gəl balkondan bir dənə şəhərə baxayım. Üff. Allah, naim. Aa, mən oyunu sevirəm da, bu çox səviyyəli oyundur. Bir de bir şey deyim, balkondan balkona tullana bilərik, başqa evə. Hə, var orada, yol görmüşəm məndə. Burası yaxşı, bitdə-bitdə araşdıraq buraları. Belə, belə yaxşı da, mən bu otağı gəzdim, sən də otağı, kakras 2 dənə otaq var idi. Başqa nə axtarırsan ki? Tullamışsan başqa binaya? Yox, buradayam, prosto məndə də tullamaq olur. Haradasan, görmürəm bax səni. İndi yanındayım. Ana. Ha, tullarsan. Aşağıya da düşmüyorlar, aşağıya, ama bilmiyorum, risk eləmirəm. Bu da 9. mərtəbə, gözlə görək. Bu binanın başı oldu ki. Ha, neçə mərtəbə var ki bu? Yox olub bu arada. 9, 10, 11, 12, 13, 14, 14 mərtəbə var. Catfish Deluxe resepti götürdüm, varımız da onsuz da. Oh, üçüncünü götürdüm. Başka bir yere girelim sen, ha sen? Hoppa, o bayağı sen gösterdin ne? Başka yere hoppanmak yeri var. Orada turlamışam. Bu neydi? Benim kız neydi bu? Ha, metal axe götürdüm, ala. Balta götürdüm, oyun bize eşitti. Axe? Axe. Ola, bunlarda onlar da, da. Bunlarda ne deysen onlar? Bunların hadenki bir aslında. Su yok deyorsan bunları. Dur. Götür pul. Məncə pula yaxşı şeylər cəlləcək. Pul hansı ölkənin pulu olur olsun. Pul pul. Bir də Afrikanın pullarından başqa. Yarım kilo pul gətirsən 50 sent. Bəzə problem deyil. O da vaxtı gələr. Deyir, saxla zamanı gələr zamanı. Gəl. Money is money. Pul puldur. Mən də razıyam. Ha niye büyüdü mənim yansımam görsən biri? Nezit yanmır atan. Buraya taçmaq olmuyor, mende peşirirler. Su lazımdı mənə. Tuvalet açın. Gel burası yok, bu binanın tərkini gəlbəriyim məncə. Allah indi bir şey deyim, hər binaya biz belə çıxacıyıq. Yok, inanmıram. Aa, zeplin. Harada? Ben götürməmişəm zeplini. Get gel. Bu iş hiç fikir vermemişim ona. Ben götürmüşüm. Götürdüm sen git. Ben madde Afrika bu değil galiba. Ala düşdüm aşağı mən. Suya həyətdə sən? Düşdüm aşağı, görmüsən? Mən mal kimi dedim, niyə zifini götürmədim? Ay bilə, ay bilə, ay bilə, ay bilə. Sən nə düşdün? Bu lazımdır. Mən də aşağıdayım, gəl su verim də sağ, gəl. Necə gəlim? Bir qurtum mən içdim, bir qurtum da sağa saxlayıram, gəl. Bu arada sen de metiyeler yiyende su verilmiş. Buradan özümü atsam ölmərəm. Mən attım, ölmədim. Uyudur, ne deyir ola bu? Böyle şey biz ney? Ola. Takuşda kimiz de suyumuz kurtaran kimi gedirik yoksa? Belə indən də gedə bilərik. Çünkü suyumuz kurtarıb. Gələ götür. Robotu patlatsın sağsan. Robot partlayıbdı. Ha da ha, düşdüm partlattım. Oy bile oyandı. Aa, bunlar vaxtla sönür. Ama azından həmişə kart götürürük, gəl. Mən də vaxtla deyil, yaxşı vurmamışsan. Yox, ölmüşdü. Gəl, kart götürmüşəm üstündən. Gəl, yuxarı qalxa bilərik buradan. Yenə axı su yoxdur.
Bir şey fikirləşərik. Nə fikirləşəcəyik ya, su yoxdur. Balıq ye, qanından iç, doy. Hə, bişib də qalmayıb, hamısı quruyub. Hamısı 8-də qalır, özə qalır. Krisa. Öldür. Məndə yoxdur, yox. Qeyb. Tape lazım olacaq, özə çox lazım olacaq, belə başa düşürəm. Götürürük, daha halda gəldi, götürürük. Sadəyə göz üstündə, fuh. Nice this. Hər evet, adamın xaladenkin üstündə su var. Pul var, edə alırsın. Pul, pul, pul. Allah, o bir save gəl, o bir save. Nə öldürmədin həm onu? Allah! Allah, nə oldu? Adamın kayf olur. Bu nədir? Pul olmalıdır. Hər evdə bir tek bir pul olur. Ola bilməz. Hər evdə bir teyp olur. Bir pul. Ola, pul. Ola, pişmiş ət baxdım. Vah. Anamın olsun. Nə olardı belə bir suda tapardım? İçki, çaxır, fərq yoxdur, nəsə. Bildin ayaq olmaz adına. Hə, qəpita tapdım hələ balkonda. Hə, burdan yaqın kərəz kullanmaq olacaq. Bu lazımdır bizə. Bu heç. Gəl. Bilək edə bilirik ya sən can. Ah, ah. Beyni ilə getmək olur, qırağı ilə getmək olurdu. Nəyin? Şey deyirsən? Pəncərdən fırla. Mən düşdüm ama pəncərdən divarlarından düşmək olurdu. Mən də elədim. Pəncərənin divarlarından yan-yana getmək olurdu. Ya harası getmək olurdu, başqa pəncərəyə düşmək olurdu. Buradayım, brat, bax. Mən bura girdim, amma buranın qapısı var. Gəbdim qapıları açaq. Ağlaq, hə da, əlbəttə. Raftımıza hansı yaxındısa ona, ondan düşərik, gəl. Bura yaxın deyil, ha? Oha. Şey deyil, brat. Yəqin ki, robotlar var. Qapıların yanında, biraz ehtiyatlı. Yoxdur. Olsa da döyərik də nə var ki burada? Şüşə göstərmir ə, bizdə harada şey var, harada yox. Şüşə çöl göstərmir ə. Hə, şəffaf deyil. Suzakda çıxır, ləzzət edir bilə, fıs. Burada deyil amma. Diyoruz ana var. Allah bir şey deyim, ben böyle şehirde yaşayarım kanka. Böyle muasir şehirde kim yaşamaz? Ne think ne? Ne bölmezdi burayı? Işık yanlış olur. Gel gel, mesela görmürüm, suyun kurtaracak bu dakika. Bende de kurtardı çünkü. O think fashion. Bu da kuyu. Yok, sevmiştim. Allah sen ol, sen ol, sen ol. Aaa. Raftana yaxın da, rafta otana. Bence bir tane de gidə bilərik. Gidək də. Düşdün sən? Düz raftın qabağındakı qapıya giririk. Raftımız görünə zor görünür, hala. Yox, arxandayam. Ya, şişədən ha. Görünə zor deyə raft. Oy, vali, şişədən baxıram. Yeri var. Təsəsən bunu açırıq, raftın üstünə açılır, qırılır raft. Tart falan. Ya, biraz yanda saxlamışım. Ana, hep köpük, haradasan? Hayatdır, hayat güzel. Qut, heyvanların suyu qutarıbmış, tam vaxtında gəlmiş. Çələyin toxumları. Doldur da suyu. Məsləhət görmürəm çiyələyə hələ əhmək. Məncə də quş hamısın gəlir. Quş yer, hə, sonra azaldam, artıra bilmərik sonra. Ona görə pus toxumları bura doldururam. Mən gedib plantasiyadakına qoyacam yenə də.
Sen de kiten kaplı su. Ha. Burası işlerdir ama bura ona göre şey değilim. Ben de diyorsun daha götürme var kiten. Gözle bu. Hala çiğ çiğ yumurtalar yerim da bilmirəm ne olacak axıra. Yiyirsən? Yedim getdi. Ben yanında zamanı yiyelim.